Danimarkanın paytaxtında Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Komitəsinin 74-cü sessiyası öz işini davam etdirir. Sessiya çərçivəsində vahid sağlamlıq mövzusunda texniki briefing keçirilib. Sessiyada çıxış edən Azərbaycan nümayəndə heyətinin rəhbəri Səhiyyə Naziri Teymur Musayev müzakirə olunan mövzunun aktuallığını vurğulayaraq qeyd edib ki, Azərbaycan çox sahəli əməkdaşlıq, siyasət, təcrübə və təhsil yolu ilə vahid sağlamlıq konsepsiyasının həyata keçirilməsini təşviq edir. Nazir bildirib ki, beynəlxalq tibbi sanitariya qaydaları çərçivəsində bu istiqamətdə atılan mühüm addımlardan biri də 19 texniki sahəni əhatə edən birgə xarici qiymətləndirilməlidir. Vahid sağlamlıq konsepsiyasının tətbiqinin təkmilləşdirilməsinə və Azərbaycan səhiyyə sisteminin fövqəladə hallar zamanı dayanıqlığın gücləndirilməsinə yönələn bütün texniki istiqamətlər üzrə qiymətləndirilmələrinə dair prioritet addımlar müəyyən edilib. Teymur Musayevin sözlərinə görə Azərbaycanda vahid sağlamlıq konsepsiyasının həyata keçirilməsində növbəti addım koordinasiya mexanizmlərinin gücləndirilməsi, birgə nəzarət, monitoring, potensialın o cümlədən infrastruktur və insan resurslarının inkişafına yönələn səhiyyənin təhlükəsizliyinin təmin edilməsi üzrə milli fəaliyyət planının hazırlanması olacaq. İlk dəfə olaraq vahid sağlamlıq yüksək səviyyəli COP29-un dərimi masasının diqqət mərkəzində olacaq. Görünməmiş ekoloji problemlər qarşısında vahid sağlamlıq yanaşması indi həmişəkindən daha aktualdır. Konsepsiya insan, heyvan və ətraf mühitin sağlamlığının qarşılıqlı əlaqəsini tanıyır. Gəlin birlikdə müzakirələrimizi hər kəs üçün daha sağlam və dayanıqlı gələcəyə aparacaq konkret hərəkətlərə çevirək deyə Azərbaycanın Səhiyyə Naziri fikrini tamamlayıb.